Vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bugün biz sizə Xırdalan şəhərinin tam mərkəzində Heydər Parkının qarşısında Qazlı Qupçalı 12 mərtəbəli binanın 6-cı mərtəbəsində qanuni kütahlı mənzil təqdim edirəm. Bu gördüyünüz sizə Megastor Market, bura Heydər Parkıdır. Çox gözəl bir yerdə yerləşir, Xırdalan şəhərinin tam mərkəzidir bura. Balkonumuzdur. Bina tam yaşayışlı bir binada, qazı suyu işığı daimidir, 24 saat mühafizə, 2 lifti var. Qonaq otağıdır mənzilimizin. Dövlət ipotekasından tam yararlıdır, hazır köç yaşa bir mənzildir. Burada yerləşir mənzilimizin mətbəxi. Mətbəx mebeli quraşdırılıb. Soyuducun yeridir. Şəxsi istifadə üçün təmir edilmiş mənzildir. İpotekası ayrılmış müştərilər buyurub müraciət edə bilərlər. Orijinal kütahlı bir mənzildir. Burada yerləşir mənzilimizin yataq otağı. Belə bir gözəl geniş yataq otağımız var. Mərkəzdə belə tipli mənzillər az hallarda satışa çıxarılır. Burada yerləşir mənzilimizin ayaq yolu. Santur qovşaqları ayrı ayrıqdadır. Burada hamam otağı. Qiymət açıqlama bölməsində qeyd ediləcək sənəd küpçədir. Ətraflı məlumat üçün bu cüzdən gələ bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.